Salam, bu videoda sizə B2B aviasatış bölməsində satış əməliyyatının necə aparıldığını addım-addım izah edəcəyik. Əvvəlcə B2B aviabiletlər bölməsinə daxil olun və yeni satış əlavə et düyməsinə klikləyin. İlk olaraq müştəri menyusuna nəzər salaq. Əgər müştəri artıq sistemdə varsa, sadəcə siyahıdan seçirik. Əgər yeni müştəridirsə, plus düyməsinə klikləyərək müştəri əlavə edə bilərsiniz. Burada müştəri ilə bağlı bütün detalları, ad, soyad, əlaqə nömrəsi, pasport məlumatları, doğum tarixi və s. daxil etmək mümkündür. Müştəri əlavə edildikdən sonra siyahıya düşür və gələcək əməliyyatlarda oradan seçilə bilər. Daha sonra valyuta, satış tarixi və əgər ödəniş hələ tam alınmayıbsa, müştərinin son ödəniş tarixi, deadline hissələrini doldururuq. Ardınca personal bölməsində satışı həyata keçirən əməkdaşı siyahıdan seçirik. Bu, əməliyyatın kim tərəfindən aparıldığını sistemdə qeyd edirik. Təchizatçı bölməsinə keçirik. Əgər təchizatçı artıq siyahıdadırsa, sadəcə seçin. Əgər yeni təchizatçıdırsa, plus düyməsinə klikləyərək əlavə edə bilərsiniz. Daha sonra hava yolu şirkətini seçirik, bilet nömrəsini, sərnişinin adını və segment sayını daxil edirik. Segment sayı həmin bilet üzrə neçə uçuş olduğunu göstərir. İndi isə tarif qiyməti bölməsinə baxaq. Burada hava yolunun müəyyən etdiyi tarif məbləğini daxil edirik və onun tarixini qeyd edirik. Bu, alış qiymətindən əvvəl yerləşir və ümumi satış hesablamasına təsir edir. Daha sonra alış qiyməti, satış qiyməti və varsa endirim sahələrini doldururuq. B2B bölməsində sistem vergi hesablamasını avtomatik aparır. Yəni, əlavə vergi və ya fərq varsa, onu sistem özü hesablamağa kömək edir. Ardınca uçuş tarixini və istiqaməti, məsələn, Bakı-London daxil edirik. Əgər bir neçə istiqamət varsa, yeni istiqamət bölməsindən əlavə istiqamətlər əlavə etmək mümkündür. Bütün məlumatlar daxil edildikdən sonra müştəri ödənişi bölməsinə keçirik. Burada ödənişin hansı kassaya edildiyini seçirik və müştərinin ödədiyi məbləği mədaxil edirik. Əgər bank tərəfindən komissiya tutulursa, bank komissiyası hissəsində bu məbləği qeyd edin. Sistem komissiyanı avtomatik çıxacaq və xalis mədaxil məbləği kassalarda əks olunacaq. Sonda bütün məlumatları diqqətlə yoxlayın və əməliyyatı təsdiqləyin. Beləliklə, B2B aviasatış bölməsində satış əməliyyatı uğurla tamamlanır və bütün detallar sistemdə avtomatik hesablanır.